Ramin bəy, artıq 4 həftədir İranda Məhsa Əmininin polis nəzarətində ölümündən sonra ölkə boyu etirazlar davam edir. Gənclər və qadınlar İranın bütün bölgələrində nümayişçilər rejimə qarşı şüarlar səsləndirir. Bundan öncə ən böyük etirazlar 2009-cu ildə baş vermişdi. Hazırki nümayişlər əvvəlkilərdən necə fərqlənir? Hazırki etirazlar bir çox səbəbdən, bir çox yöndən fərqlidir. Əsasən gender bərabərsizliyi ilə bərabərsizliyinə etiraz olaraq başlatsa da, yəni etirazlar daha fərqli səbəbləri də var. Yəni təbii ki, qadınlara qarşı və kişi olmayanlara qarşı üst-üstə ayrı seçkilik çox geniş yayılmış, sistematik bir ayrı seçkilikdir. Həm kültürdə, mədəniyyətdə, həm yəni qanunda ciddi şəkildə ayrı seçkilik var qadınlara qarşı və üst-üstə kişi olmayanlara qarşı cenderi biz bayneri nəzərə almışsaq. Amma sadəcə bu qığılcım idi. Yəni üst-üstə bir şəxsin ölümü ilə bir etirazların qığılcımı, yəni bir dalğanın əslində qığılcımı başladı burada. Və başladıqdan sonra, yəni etiraz dalğaları əsasən daha çox emosional, yəni daha çox duyğusal reaksiya şəklində başlasa da, bunun çox əsaslı, yəni struktural səbəbləri var. Ölkədə, yəni ölkədə diktatorluq hakimdir. Diktatorluğun hakim olması eyni halda da iqtisadi vəziyyətlərin, dünya ilə əlaqələr iqtisadi vəziyyətə də ciddi şəkildə təsir göstərir. Ölkədə başqa çatlar da var. Nəsil çatı çox önəmli bir çatdır və bu etirazlarda ən qabarıq olan nəsil çatıdır ki, öncəki etirazlarda biz bunu elə də şahidi deyildik. Yəni, bir nəsil var ki, televiziyadan daha çox istifadə etmir, radio istəyir. Yəni, dövlətin kontrol etdiyi media əslində onları qane edəcək şəkildə deyil. Yəni, dövlət onlardan istifadə edib, özünə hər hansı bir legitimlik qazana bilmək şansı yoxdur bu nəsil arasında. Çünki o nəsil TV-yə baxmır, televiziyona baxmır. Dövlətin yönləndirdiyi və işlətdiyi radioları dinləmir. Və daha çox sosial mediada böyüyən bir nəsildir. Və bu nəsil daha çox da şəxsi azadlığını yaşamaq istəyir və bu şəxsi azadlığını yaşamağının önündə siyasi istəyi olmasa da hakimiyyəti görür. Yəni hakimiyyət çünki ən şəxsi seçiminə qədər bu insanların müdaxilə edir. İnsanların geyimindən tutmuş, yemək içməyindən tutmuş, sosial əlaqələrinə qədər hər şeyi nəzarətdə saxlamaq niyyətindədir hakimiyyət. O yüzden də etirazlar bu nəslin öncülüyü ilə başlayır. Başqa yönlərdən də daha çox geniş yayılması ilə də fərqlənir. 3 il öncə də etirazlar var idi. Daha qanlı şəkildə yatırıldı. O benzinin qiymətinin artması ilə başlanmışdı. Yəni qığılcım benzinin qiymətinin artması idi. Amma təbii ki, sadəcə bunu benzinin qiymətinin artması və ya hicaba qarşı etirazlar kimi bunları dəyərləndirsək çox naqis bir, yetərsiz bir dəyərləndirmə olar. Çünki əsaslı bir şeylər, əsaslı bir narazılıqlar var ki, öncədən, yəni 10-liklərdə bunlar formalaşır. Sadəcə qığılcımlar bunları aktivləşdirir. Sonra etnik çat önəmlidir. Yəni etnik ayrı seçkilik var ölkədə. Necə bir insan kişi doğulduğu üçün, yəni kişi olduğu üçün qazanmadığı imtiyazlara sahibdir. Necə tutaq İranda sadəcə şiə doğulduğu üçün imtiyazlara sahibdir. Fars doğulduğu üçün də insanlar imtiyazlara sahibdirlər. Yəni, qazanılmayan imtiyazlardır bunlar. Yəni, hər hansı bir əziyyət çəkməyiblər bunlar üçün. Sadəcə sistem o imtiyazları verir bunlara. Və dilləri ilə bağlı hər hansı bir yasaq yox. Dillərinin üstündə sərmayələr yatırılır. Sonra yaşadıkları bölgələr başqa bölgələrlə müqayisədə iqtisadi baxımdan daha yaxşıdır. Yəni, bütün bunlar önəmli faktorlardırlar, etirazlara səbəb olurlar və şüarları da dinləsək, biz görürük ki, əslində fərqli-fərqli şüarlar səsləndirilir fərqli bölgələrdə. O da əslində bu narazılığın, eyni anda etiraz etsələr də insanlar narazılıqları bəlli dərəcədə fərqlənir bir-birindən. Ramin bəy, İran Azərbaycanında etirazlara ilk gündən dəstək verilib. Təbriz və digər şəhərlərdə tələbələr nümayişlərə aktiv olaraq qatılıb. Əvvəlki nümayişlərdə İran Azərbaycanlıları belə fəallıq göstərməmişdi. Bunun səbəbləri nə ilə bağlıdır?
Bundan öncə fərqli etirazlar olub. Yəni bir sıra etirazlar tutaq İranda seçki saxtakarlığı ilə bağlı etiraz olubdu 2019-da. Onda Azərbaycanlılar qatılmadılar. Çünki seçkidə iştirak edən istər reformist, istər də mühafizəkar kəsim Azərbaycanlıların və etnik fars olmayan etniklərin istəklərinə diqqətli deyildilər. O yüzden de Azərbaycanlılar hər hansı bir ciddi şəkildə qatılmadılar. 3 il öncəki etirazlarda bəlli şəkildə qatıldılar Azərbaycanlılar. Çünki benzinin qiymətinin artması ilə bağlı idi və benzinin qiymətinin artması ölkənin bütün yaşayanlarını etnikindən asılı olmayaraq təsir altına qoyurdu. Yəni daha çox narazılığın növü ilə əlaqəlidir. Bu dəfə hicab məsələsi ilə bağlı başlandı qığılcım. Və hicab məsələsi də etniklər arası əslində bir narazılıqdır. Yəni Kürt qadınlar da, Türk qadınlar da, Azərbaycanlı və başqa Türk qadınlar da və başqa etniklər də hamısı bundan əziyyət çəkirlər. O yüzden de insanlar bütünlüklə etiraza katıldılar. Başka gruplarda da. Bir sıra etniklərdə daha az şekilde katılım var. Ama üst üste katılmışlar. Daha çok narazılığın növüyle alakalı. Narazılık bütün etniklere təsir edecek bir narazılıqdırsa o zaman katıldılar. Ama Azerbaycanlılar katılsalar da tabii ki məcburi hicaba karşı şuarla birlikdə eyni halda da milli şuarlarda səsləndirirlər. Tutaq qadın, kişi qadın ələ zülmün başın əzməyə kimi şuarlar səsləndirməklə yanaşı azadlıq, ədalət, milli hökumət şuarında səsləndirirlər. Ki eyni halda da bu da milli məsələnin necə etirazlarda öndə olmasını göstərir. Qərbin etirazlara reaksiyası ilə bağlı nə söyləmək mümkündür? Bu günlər İran rejiminə qarşı ciddi ölçülər götürülməsi ilə bağlı çağırışlar artır. ABŞ əxlaq polisinin üzvlərinə qarşı sanksiyalar tətbiq edib. Bu addımlar kifayətdirmi? Bilirsiniz, Qərbin bir sıra doğrudur sanksiyalar Amerika tərəfindən, sonra Kanada tərəfindən də sanksiyalar tətbiq olunmağa başladı. Və çağırışlar var, yəni üst-üstə İrandan olan icma xarici ölkələrdə yaşayan oradakı hakimiyyətlə həm diyaloqa, bəzən də yəni demokratik ölkələrdə deyə səs məsələsi var. Bəzən təzyiq olaraq istifadə edirlər bu səs məsələsindən və o şəkildə yəni sanksiyaların öndə olmasını görür. Daha çox işlər görülə bilər məncə, yetərli deyil. Bəzən onların maraqları ilə üst-üstə düşmür xarici ölkələrə. Bəzən iqtisadi maraqlar, insan haqları məsələsini, bəzən yox bir çox halda deyim. İqtisadi maraqlar, ölkələrin iqtisadi maraqları, siyasi maraqları, onların yəni insan haqları təşkilatı deyil bunlar, yəni ölkədirlər. O yüzden de yetərli işler görmürlər, ama bir çox işler görülə bilər. Misal üçün, internet məsələsini həll edərlərsə, təkcə İranda deyil, bir çox diktatorluqlarda əslində sosial hərəkətlərin axımını dəyişə bilərlər bunlar. Bir çox diktatorluqda sivil toplumları gücləndirə bilərlər, əgər internet məsələsi ciddi şəkildə həll olarsa. Yəni bununla bağlı bir çox araşdırma göstərir ki, hakimiyyətlər bu şəkildə internetdən istifadə edirlər. Əslində insanları yönəldirlər ora, istədikləri zaman, həssas zamanda interneti kəsirlər, böhran soğuşur, sonra yenidən interneti açırlar. Yəni bunu Qərbin universitetlərində araşdırmalar göstərir, Qərb siyasətçilərinin bunu bilmədiyini düşünmürəm. Amma bundan istifadə edə bilərlər. Yəni əgər internet məsələsi həll olarsa və əgər tutaq dövlətin, tutaq İran hakimiyyətinin yönətdiyi TV-lərin reklamına, o ideolojilərinin reklamına problem yarada bilərlərsə bəlli şəkildə, ciddi şəkildə dəstək ola bilər içərdəki etirazlara məncə.